Bu həftə sonuna itibarən Azərbaycanda bayram tətili başlayır. Unikal xəbər verir ki, Nazirlər Kabinetinin qərarına əsasən mayın 2-si və 3-ü Ramazan bayramı kimi qeyd ediləcək. Bununla da vətəndaşlar bu həftə sonuna itibarən 4 gün ərzində istirahat edə biləcəklər. Bayram günləri həftənin bazar ertəsi və çərşənbə axşamına düşdüyündən növbəti iş günü çərşənbə, yəni 3-cü gün olacaq.